Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Son günlər dünyanın müxtəlif ölkələrində zəlzələlər müşahidə olunur. Ötən həftə qonşu Türkiyədə də ciddi yeraltı təkanlar qeydə alınıb. Bəs görəsən Azərbaycanda ciddi dağıntılara səbəb olacaq zəlzələ ehtimalı varmı? Oxu24.com redaktor Aza İstinadə xəbər verir ki, Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Profesor Qurban Yetirmişli bildirib ki, yeraltı təkanlar hər gün müşahidə edilir. Hər gün müxtəlif sayda 18, 30, 40 yeraltı təkan baş verir. Lakin onlar hiss edilmir. Azərbaycanın seismogen bölgələrində Xəzərdə, Talışda, Şamax İsmayılı, Zaqatala bölgələrdə zəif təkanlar hər gün qeydə alınır. Lakin yaxın günlərdə dağıdıcı zəlzələnin olacağı gözlənilmir.